Mən niyə Faberlikdən qeydiyyatdan keçməliyəm deyirsənsə, bax indi izah edirəm. Əgər sən də mənim kimi həm gözəlliyi, həm sərfəli qiymətləri, həm də həyatında dəyişiklik istəyini sevənlərdənsənsə, demək bu cümlələr tam sənlikdir. Niyə qeydiyyatdan keçməlisən? Məhsulları topdan qiymətinə alırsan. Rəsmi qeydiyyatla Faberlikdə hər məhsulu 25-70%-ədək endirimlə alırsan. Hər ay yeni aksiyalar, bonuslar, pulsuz məhsullar və sürprizlər. Mən satmaq istəmirəm deyirsənsə, problem deyil. Sadəcə öz ehtiyacların üçün qeydiyyatdan keçib istədiyin vaxt istədiyini al. Amma işləmək istəyirəm deyirsənsə, komanda qur, satış et, biznesini qur və gəlirini artır. Satış bacarığın olmasa belə, sənə təlim, dəstək və sistem tam hazırdır. Sadəcə istə və ən əsası səyahət imkanları. Faberlikin liderləri hər il Dubay, Türkiyə, İtaliya, İspaniya, Maldiv adaları kimi ölkələrə pulsuz səyahətlər qazanır. Gəzirsən, görürsən, ilhamlanırsan. Axı bu həyat yaşamaq üçündür, elə deyilmi? Səncə bu qədər imkan arasında sənə uyğun bir səbəb yoxdur? Əgər var desən, gəl səni də sistemə əlavə edim. Sənə lazım olan hər şeyi birlikdə edəcəyik.